Oxumaq üçün hər gün kilometrlərlə yol qət edirlər. Çünki yaşadıqları kənddə məktəb binası yoxdur. Hələ 7-ci əsrdə Məhəmməd Peyğəmbər demişdi ki, elm Çində də olsa arxasınca gedin, amma hər halda bu kəlam 21-ci əsrdə kilometrlərlə piyada getməyi nəzərdə tutmurdu. Nəzərə alsaq ki, Astara dağlıq ərazidir. Qış aylarında həmin şagirdlərin hansı çətinliklərə qarşılaşdığını təsəvvür etmək belə mümkün deyil. Bu problemin həlli üçün kənd sakinləri dəfələrlə müvafiq qurumlara müraciət etsələr də hələ nəticə yoxdur. Bəs çıxış yolu nədir? Bu məsələdə Təhsil Nazirliyi nə düşünür? Məsələni əməkdaşlarımız araşdırıb. Deyirlər, coğrafiya alın yazısıdır. Düşünürəm ki, coğrafiya ərazinin insan rifahına təsirini təsvir edən ikinci belə ifadə forması tapılmaz. Ekrana yaxın əyləşin. Birazdan bu cümlənin hikmətini daha yaxşı anlayacaqsınız. Yolumuz Astara rayonunun ən ucqar kəndlərindən biri Diqo kəndinədir. Kənd rayon mərkəzindən 44 kilometr aralıda yerləşir. Hələ ki, kəndə bir xeyli yolumuz var. Az gedirik, üz gedirik, dərə təpə düz gedirik. Yol bitmir ki, bitmir. Elə bu yerdə operatoruma deyirəm ki, dərd bitər, yol bitməz. Nəhayət, hə, deyəsən, ünvana çatdıq. Ayaman, nə gözəl təbiəti var buranın. Qurban olduğum sanki xüsusi naxışlarla işləyib bu kəndi. Sıx-sıx ağacların arasında, yaşıllıqların qoynunda yerləşən Diqonun füsünkar mənzərəsi etiraf edim ki, ağlımı başımdan aldı. Az qala mənzərəni görüb, bu kəndə nə üçün gəldiyimi unudacaqdım, amma kəndin içinə endikcə, qarşımıza çıxan bax bu balacalar ağlımı başıma gətirdi. Sən demə, Azərbaycanda hələ də elə bölgələr var ki, orada məktəb yoxdur. Məktəbə gitmək istəyirəm. Qar yağır, külə əsir, gedə bilmirik, yağış yağır, yol uzaqdır. Məktəbə gitmək istəyirəm də. Böyüyəndə kim olmaq istəyirsən oxuyub? Həvəsin varmı? Həkim olmaq istəyirəm, müəllim olmaq istəyirəm, dərs çalışmaq istəyirəm, müəllimin qabağında oturmaq istəyirəm. Ceyran, bax qızım, əlifbada olan hərfləri bilirsən, tanıyırsan? Bəzilərini. Bəzilərini bilirsən, bəzilərini tanımırsan? Oxumaq istəyirsən, istəyirsən ki, məktəbə gedəsən, savadlanasan, hərf öyrənəsən, yazma, oxumaq öyrənəsən. Həvəsin var buna? Hə. Bax, niyə getmirsən məktəbə eləyəsən? Uzaq dağa. Necə gedim? Çiyinlərində məktəb çantası, gözlərində ümid, ürəklərində həyat eşqi ilə yolumuza səpələnən kənd uşaqları. 21-ci əsr, 2021-ci il, amma bu uşaqların getməyə məktəbi yoxdur. Acınacaqlısı odur ki, nəinki Z nəsil uşaqları, hətta uşaqların Y nəsil nümayəndələri olan gənc valideynlərinin özləri belə hərfləri üzdən güclə tanıyırlar. 4-cü sinifə gedir, hala məktəbə getməyib. Hala heç bilmir məktəb nə tərcəyidir. Heç nə sinif, nə bir yazı, heç nə. Evdə nə öyrənə bilərəm ki? Özüm gərək bilim ki, uşağa da bir şey öyrənim. Özüm də məktəbə getməmişəm. 3 hətlər doğulmuşsunuz? Hə, yoxdur da, məktəbimiz yoxdur. Bu, balaca uşaqlar, bu nə tər gedəcək məktəbə? Kənd sakinləri ilə söhbət əsnasında öyrəndi ki, nəinki məktəb, 2019-cu ilə qədər bu kəndin heç yolu, işığı da yox imiş. Gün işığına hələ 3 il əvvəl çıxıblar. Dünyadan bir xəbər yaşayır bu kəndin sakinləri. Mən də istəyirəm məktəb olsun bu kətdə. Mənim validin ki, mənim də arzum var, o uşaqları, gözəl balalarımı məktəbə yola salım, müəllimdən tərbiyə alsınlar. Çox istəyirik də, məktəb olmağı çox istəyirik. Sakinlər söyləyir ki, kəndin cəmi cümlətanı 254 nəfər əhalisi, 44-də yaxın evi var. Bu kəndə ən yaxın məktəblər isə 5-8 kilometr uzaqlıqda yerləşir. Bu da ona gətirib çıxarır ki, kəndin hər il 4 ya da 5 məzunu olur. Görünür, əhalinin azlığına görə bu kəndə məktəb tikməyi qıymırlar. Ucqarda yaşayanda savadsızlığa məhkum olmalısan. Bəs məsələdən illərdir xəbərdar olan aidiyyəti qurumlar nə düşünür? Bu kəndin uşaqları əsasən Sömkən tam orta məktəbinə, yəni təxminən 5 kilometr aralı, Pəlikəş kənd tam orta məktəbinə 6 kilometr və Şəvqu İbtidai məktəbinə gedib, orada 8 kilometr aralıda yerləşir. Yəni bu da təbii ki, kənd üçün, uşaqlar üçün ən böyük bir deməli, çətinlikdə yaradılır. Nə qədər şagird qeydiyyatlar? Deməli, hal-hazırda doğulan uşaq, deməli 11-ci sinifə qədər təxminən 100-dən yuxarı burada şagird var. Hər ildə 4-5 məzunu var, yəni 9 sinimlə birlikdə 10-11 məzunu var. Ümumiyyətlə, kəndin ən böyük hal-hazır ki, yəni problemi, yəni məktəb problemidir.
İnşallah, yəqin ki, dövlətimiz, hökumətimiz buna da büyük bir çarə qılacaqdır inşallah. Astara rayon təhsil şöbəsindən bildirilir ki, məsələdən agahdılar və xüsusilə də payız-qış aylarında uşaqların məktəbə getməsi daha da çətinləşir. Lakin kənddə məktəb tikintisi ilə bağlı qərar birbaşa Nazirlər Kabineti tərəfindən verilməlidir. Diqo kəndində 34 məktəb yaşlı şagirdimiz təhsil alır. Həmin şagirdlər Pəlikəş və Sımkən tam orta məktəblərində təhsilə cəlb olunublar. Müəyyən mövcud çətinliklərin olduğunu biz də bilirik payız aylarında, qış aylarında. Lakin yeni məktəb yaradılması Nazirlər Kabinetinin tam səlahiyyətlərinə daxil olduğundan ümid edirik ki, həmin məsələ müsbət həllini tapacaqdır. Mövzu ilə bağlı Təhsil Nazirliyinə də müraciət ünvanladıq. Bildirdilər ki, ölkə ərazisində şagirdləri 100-dən az, hətta bəzilərində 10-dan az və məktəb binası qəzalı vəziyyətdə olan, yaxud ümumiyyətlə məktəbi olmayan onlarla kənd var. Belə kəndlər xüsusilə də reliefi mürəkkəb olan yerlərdə, dağlıq ərazilərdə yerləşir. Oxşar hallar ən çox Lirik, Yardımlı, Daşkəsən, Gədəbəy və Quba rayonunun dağlıq hissələrində yaşanır. Ona görə də qərara alınıb ki, həmin ərazilərdə yeni, müasir tipli model məktəblər inşa edilsin. O ki, qaldı Diqo kəndinə. Diqo məktəbində hal-hazırda bu yəqin yaxın ərazi məktəblərdə uşaqlar tədris alırlar. Yəqin ki, yaxın zamanlarda orada da məktəb təhsil olunacaq və yeni məktəb inşa olunacaqdır. O ki, qaldı həmin məktəbdə oradakı şagirdlərin sayına asılı olaraq, orada model tip olacaq, yoxsa daş bina olacaq, o şagirdlərin sayına asılı yerinə qərar veriləcəkdir. Yəqin ki, Diqo məktəbində bu yaxın zamanlarda məsələsinə baxılacaqdır. Bax belə, bu kəndə bu füsunkarlıqda gözəlliyi bəxş edən yaradan, aidiyyəti qurumların səlahiyyətlilərinə də belə gözəl ürək bəxş etsin ki, bu gözəl balaların gələcəyini xilas etmək mümkün olsun.